Günümüz Ermənistan ərazisində yaşayan əslində hay ermənilərin sayı olduqca az olmuşdur. Bu say 1828-dən 1920-ci ilə qədər baş verən köçürülmələrdən sonra artmışdır. Lakin, daha bir lakini var. Bu lakin savundan ibarətdir ki, günümüz Ermənistan ərazisi və Qarabağ ərazisində hay ermənilər süni formada, mexaniki formada artırılmağa çalışılmış, əksinə isə bu ərazidə yaşayan türk müsəlmanlar azaldılmağa çalışılmışdır. Birinci mərhələ 1905-6-cı ildə Azərbaycan ərazisinin müxtəlif bölgələrində, Bakıda, Şuşada, İravanda, günümüz adı ilə Ermənistanda və Naxçıvan ərazisində silahlandırılmış hay ermənilərin türk müsəlmanları qırması, qətl etməsi mərhələsidir. Və biz bu dövrü təhlil etdikdə görürük ki, əslində güya Çar Rusiyasının ordusunun bir hissəsi kimi Yapon ordusu ilə vuruşmaq adı ilə hay ermənilər silahlandırılır. Lakin bu hay ermənilər həmin müharibəyə göndərilmədən Azərbaycan ərazisinə gətirilir. Və ilk savaş Bakıda baş verir. Və silahlandırılmış, xüsusi təlim keçmiş, yəni dolayısıyla Çar Rusiyasının ordusunun bir hissəsi olan hay ermənilər Bakıda qırğına başlayır. Qəribə olsa da Çar Rusiyasının hökuməti heç bir iş görməyə çalışmır və bu təxminən 3 gün davam edir və müqavimət göstərən müsəlmanlara, türklərə deyilir ki, gözləyin. Çar Rusiyası, Çar Rusiyasının ordusu yəqin ki, köməyə gələcək. Bu anlaşılmazlığı aradan qaldıracaq. Lakin 3 günün sonunda artıq Bakının türk müsəlman əhalisi kimsəni dinləmədən müqavimət göstərir və müasir silahla silahlanmış, təlim görmüş hay ermənilər məğlub olaraq qaçmaq istəyir. Və bu zaman həmin şəhərin pristavı və Şeyxül İslamı peyda olur. Bəli, peyda olur. Mən bunu başqa bir sözlə ifadə edə bilmirəm. 3 gündə ortada olmayan Bakı şəhərinin pristavı, Bakı şəhərində oturan Şeyxül İslam və hay erməni keşişi ortaya düşərək artıq yox olacaq hala gələn hay erməniləri türk müsəlmanların əlindən alırlar. Və bu anlaşılmazlığın sülh yolu ilə həll olunmasını tövsiyə edirlər. Və qəribədir, eyni hay erməni ordusu bu dəfə Şuşaya gətirilir. Və eyni proses yenidən baş verir. Və müqavimət göstərən müsəlmanların müqavimət göstərilməsinə imkan verilmir. Və məsələ o həddə çatır ki, artıq müsəlmanlar, türklər kimsəyə dinləmədən əks hücuma keçir. Və yenidən bir hissəsi qırılan hay ermənilər qaçmağa üz qoyanda yenə Şuşa şəhərinin pristavı və digər hörmətli adamlar peyda olaraq müsəlmanları sakitləşdirir. Və burada qəribə bir hadisə baş verir. Müsəlmanların topu yox, köhnə tüfəngləri var vəlaxır və qədimdən qalan bir topun içinə əllərinə keçəni dolduraraq hay ermənilərə tərəf atır. Və bu səsdən vahimiyə düşən hay ermənilər Osmanlı ordusu köməyə gəldi, vay qaçın deyərək qaçır. Hətta həmin dönəmdə hay ermənilərə kömək edən Qazaqlar da qaçmışdır. Və məsələnin əsas tərəfi Şuşada yenidən türk müsəlmanların əlindən alınan hay erməni ordusu bu dəfə Naxçıvana gətirilir. Və yeni proses Naxçıvanda baş verir. Və susturulduğu qədər Naxçıvanlılar susturulur. Lakin sonunda Naxçıvanlılar da hökumətin hər hansısa bir iş görməyəcəyini anladıqdan sonra hay ermənilərin üzərinə əli yalı hücum çəkir. Lakin əli yalın Naxçıvanlara güc gələ bilməyən hay ermənilər üz qoyur qaçmağa. Və bu dəfə yenidən peyda olacaq məxluqat peyda olaraq Naxçıvanları sakitləşdirir. Və yenidən eyni ordu 1906-cı ildə yenidən Bakıda peyda olur. Və bu prosesdə artıq qeyd etdiyimiz prosesin təkrarı kimi baş verir.
Və bu zaman 1905-6-cı ildə Hay ermənilər müasir silahla silahlanmış, Çar Rusiyasının ordusunun tərkib hissəsi olan Hay ermənilər Azərbaycan ərazisində hər hansısa bir iş görə bilmədi. Və bilirsiniz, mənə baş verdi. Çar Rusiyası və Hay ermənilər başa düşdü ki, əgər Türkün əlində qədim bir silah varsa belə, onunla savaşa bilməyəcək. Və nəticədə Çar Rusiyası ərazidə güyə sülhü, sabitliyi bərqərar etmək məqsədi ilə olan qalan silahları yığdı. 1918-ci ildə Bakı bolşevikləri Bakını ələ keçirdi. Bakı bolşeviklərinin rəhbəri, başçısı Stepan Şamiyan idi. Stepan Şamiyan erməni idi. Artıq dəfələrlə qeyd etdiyimiz kimi Hay erməni. Və Stepan Şamiyan Bakıda Sovet hakimiyyətinin möhkəmlənməsi üçün Bakının əsas sahibləri olan türk və müsəlmanların qırılması yolunu seçdi. Və nəticədə 1918-ci ilin mart ayında Bakıda 18 minə yaxın türk müsəlman qətl edilmişdi. Və burada Bakı bolşevikləri, Bakı bolşevik ordusunun donanması və Daşnaqüstün partiyasının üzvləri olan ermənilər iştirak etmişdir. Və bu zaman Azərbaycanın qərb hissəsində, yəni günümüz Ermənistan ərazisində Hay ermənilərin Daşnaqüstün partiyası bu ərazidə yaşayan müsəlmanları qıraraq bu ərazidə etnik təmizləmə əməliyyatına başladı. Stepan Şamiyanın Sovet ordusu və Bakıda olan Daşnaqüstün Hay erməniləri Bakıdan üzü qərbə doğru, kənd-kənd, türk müsəlmanları qətl edərək irəliyirdi və eyni anda Azərbaycanın qərb hissəsində, yəni günümüz Ermənistan ərazisində olan Daşnaqüstün Hay erməni ordusu üzü şərqə doğru, yəni Bakıya doğru kənd-kənd qıraraq irəliləmək istəyirdi. Və onların məqsədi Azərbaycanı kənd-kənd məhv edərək nəticədə təxminən Gəncə Göyçay ərazisində birləşmək idi. Qubada, Qusarda böyük qətillər baş vermişdi. Lənkəranda böyük qətillər baş vermişdi. Şamaxıda böyük qətillər baş vermişdi. Və artıq qeyd etdiyimiz kimi Bakıda 18 min insan qətl edildi. Və eyni hal günümüz Ermənistan ərazisində, yəni İravan xanlığı və Qarabağ ərazisində də baş vermişdi. Və 1818-ci ildə Osmanlı Türkiyəsində İslam Qafqaz ordusu yaradıldı və İslam Qafqaz ordusuna rəhbərlik edən Nuru Paşa köməyə gəldi. Daşnaqüstün ordularının üzü qərbə doğru getməsini dayandırdı. Və həmçinin üzü qərbə doğru gələn Stepan Şamiyanın ordusu da dayandırıldı. Müxtəlif savaşlardan sonra Stepan Şamiyanın ordusu geri çəkilərək Bakıya sığınmaq istədi. Və sentyabrın 15-də Bakı da Stepan Şamiyan və onun bolşevik Daşnaqüstün ordusunun əlindən alındı.